Vətən müharibəsində düşmənə qalib gələn 30 illik həsrətə 44 gündə son qoydu qəhrəman əsgərlərimiz. Bu yolda minlərlə qəhrəmanımız canından, qanından keçdi. Dövlətin də əsas prioritetlərindən biri məhz qazilərimizə, şəhidlərimizin ailələrinə dəstək və qayğıdır. Postmüharibə dövründə sosial dəstək tədbirləri 100 mindən çox şəxsi əhatə edib. Bu kateqoriyadan olan şəxslərin mənzil, fərdi ev və avtomobillərlə təminatı proqramı dəfələrlə genişləndirilib, müavinatlar artırılıb. Ölkəmizdə 15 mindən çox şəhid ailəsi və müharibə ilə əlaqədar əlilliyi olan şəxs mənzillərlə və fərdi evlərlə təmin olub. Bu proqram davam etdirilməkdədir. Cənab Prezidentin tapşırığına əsasən həm Bakıda, həm regionlarımızda sözügedən kateqoriyadan olan vətəndaşlarımızın təminatı prosesi həyata keçirilməkdədir. Və eyni zamanda mən qeyd edeyim ki, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərimizin rəbitəsi vasitəsi olaraq avtomobillə təminatı prosesi də Sosial Xidmətlər Agentliyi tərəfindən həyata keçirilir. Ümumilikdə indiyə qədər 7700-dən çox avtomobil sözügedən kateqoriyada olan şəxslərə verilib. Müharibədən dərhal sonra Prezident İlham Əliyev tərəfindən ərazi bütövlüyümüz uğrunda yaralanan və şəhid olan hərbiçilərin ailələrinin təminatına dəstək olaraq Yaşad Fondu yaradıldı. Fond tərəfindən bugünə kimi ölkə ərazisində 3500 şəhid ailə üzvlərinin, habelə 7087 yaralının ehtiyacı qeyd alınıb. Biz bütün şəhidlərimizin ailə üzvlərində oldu, onların ailələrinin, ailə üzvlərinin ünvanlarında ziyarət etdik. Mövcud vəziyyəti, mövcud ailələrin qayğılarını öz gözümüzlə gördük və mövcud problemləri götürüb elektron informasiya sistemi vasitəsilə mərkəzləşdirilmiş sistemə ötürdük və dərhal biz ödənişlərə həyata keçirdik və bu ödənişlərin 42 milyon manatdan artıq vəsait xərclənib məişət şəraitinin yaxşılaşdırılması istiqamətində. Tibb istiqamətində Yaşad Fondu bugünə qədər 191 nəfər şəxsin müalicə olunmaq məqsədi ilə qardaş Türkiyə dövlətinə göndərib və bizim hal-hazırda orada 5 nəfər bizim yaralımız öz müalicəsini bu gündə uğurla davam etdirir. Bundan əlavə Yaşad Fondu tərəfindən şəhid ailələrinin istehlak kreditləri və digər borc öhdəlikləri də qarşılanıb. Eyni zamanda müalicə-psixoloji dəstək xərcləri də ödənilib. Gülnar İlqarqızı, Zaur Həşimov, Teleseher.